Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Həbsdə olan meyxanaçı Rəşad Dağlının bir neçə il əvvəl Hacı Şahin Həsənli barədə dedikləri yenidən gündəm olub. Sferi.az xəbər verir ki, meyxanaçının sözlərinə görə Hacı Şahin illər əvvəl Yasamalda gənclərin pis vərdişlərdən uzaq durmasında böyük rol oynayıb. Müsahibə zamanı Rəşad Dağlı Hacını görəndə günahlarımdan utanıram. Kərbəla hadisəsi dövrümüzdə olsaydı, onun yanında olmaq mənim üçün şərəfli olardı, deyə fikir bildirib. Qeyd edək ki, ilahiyyatçı Hacı Şahin Həsənli bugün səhər saatlarında ürək tutulmasından vəfat edib.